Bismillahirrahmanirrahim. Salamun aleyküm aziz izleyiciler. Bugün mənim üçün sevindirici bir gündür. Mənə çox aziz, çox dəyərli olan bir qardaşım, qazi qardaşım Faiq Bədəlov mənim qonağımdır. İstədim ki, Faiq ilə olan videomu siz əzizlərimizdən də çəkək, paylaşaq. Çünki bu cür igidlərimizi, qəhrəmanlarımızı, vətənimizin keşiyini, qayğısını çəkən igidlərimizi, qazilərimizi tanıtdırmaq bizə vacibdir və tanımaq da bizə vacibdir. Faiq qardaşım, xoş gəlmişsən. Çox sağ olun. Səfa gətirmişsən bizim şəhərimizə. Şərəf vermişsən bizə. Təşəkkür. Faiq, keçdiyin döyüş yolu ilə bağlı bizə, tamaşaçılarımıza və izləyənlərimizə qısa məlumat verməyimi istəyərdim. Xahiş edirəm sizə. Birinci növbədə çox sağ olun. Razı olsun ki, ən azından bizləri yada salıb, öz kanalımıza dəvət elədiniz. Belə deyək, inşallah ki, biz... Mənim bir dostum var, şəhid oldu, Elçin Həsənli. Onunla bir yerdə könüllü olaraq, yəni hərbiyə getməyə yazılmışdı xidmətə. O da şükür Allah bizə qismət oldu. Çox heyf ki, dostum şəhid oldu. Döyüşlərdə iştirak elədi, bu da bizim üçün fəxirdir. Ən azından borcumuzdur, vətən üçün borcumuzdur ki, biz vətənə borcumuzu verməliydik. Təbii ki, bu da şükür Allah ki, bizə qismət oldu. Getdi vətən üçün, yəni döyüşdük. Füzuli, Cəbra, Şuşa döyüşlərində olmuşam. Döyüşlər, yəni belə deyil, hamının dediyi kimi çətin günlərimizdə oldu, yaxşı günlərimizdə oldu. Ən əsas odur ki, şükür Allah biz evimizə, yəni Allah şəhidlərimizə rəhmət eləsin. Evimizə gülə-gülə gəldik, çünki biz ən azından əziyyətimiz yerdə qalmadı. Şükürlər olsun. Qələbə qazandıq. Bu da bizim üçün böyük şərəfdir. Şükürlər olsun. Bir də ki, Faiq, sənin yəni harda yaralanmısan, harda gedən döyüşlərdə, onunla bizə bir qısa məlumat verir. Mən iki dəfə demək olar. Bir dəfə Füzuli döyüşlərində, yəni Füzulidən Cəbrayı gedən yolda döyüşlərdə bir dəfə belə deyək də balatı tram aldım. Mülamiyyotun valına deyilər, valinası nəticəsində balatı tram aldım. Kəlləbəyin travması keçirdim və iki gün qospitalda yatdım. Öz istəyimlə, yəni mənə göndərdilər Füzuli qospitalına. Mən getmədim. Öz istəyimlə mən təzədən qayıtdım cəbhə dostlarımın yanına. Çünki onları tək qoymaq mənim üçün, yəni fikirləşirdim ki, mən arxaya gedim, onlar orada qalsam. Yəni mən özümə sıxışdı, ağır gəlirdi təbii ki. Şükür Allah, orada düzəldim. Biraz yaxşılaşdım, getdim dostlarımın yanında. İkinci dəfə Şuşa döyüşlərində olduq. Şuşa döyüşlərində olanda orada o da milamiyyotuydu. Qəlpə yaraları aldım əlimlə. Aydın oldu. Allah şifa versin qardaşım. Çox sağ olun. Allah bütün qazilərimizə şifa versin. Bütün şəhidlərimizin şəhadətini mübarək eləsin. Şəhidlərimizi İmam Hüseyn əleyhissalamdan bir an ayrı salmasın. Amin. Təşəkkür edirik Faiq gəldiyi və görə. Bizə təşəkkür edirik. Allah sizdən dünya və axirət razı olsun. Dəvətimizi qəbul etdiyiniz üçün. Allah sizləri qorusun. Biz sizin sayənizdə bu vətəndə, torpaqda rahat yatmışıq, rahat uyumuşuq, rahatçılıq keçirmişik. Çox sağ olun. Və sizin sayənizdə də bu günləri biz Allahın izni ilə, köməyi ilə qələbəni qazandıq və Allahımıza həmsənalar olsun ki, Allah bu qələbəni bizə nəsib elədi. Şükürlər olsun Allaha. Təşəkkür edirəm bütün tamaşaçılara və Faiq qardaşım mənlə telefon əlaqəsi saxlayanda mənə dedi ki, sənə mənim, daha doğrusu mən o Faiq qardaşımda onu görmüşdüm WhatsApp statusunda şəkildə. Faiq qardaşıma yazmışdım ki, yəni əgər mümkündürsə o gördüyüm o fotodakı boyunbağını mənə hədiyə eləsin. Faiq qardaşım da dedi ki, bu mənə çox əziz, çox dəyərli hədiyədir. İndi onun da tarixçəsini danışacaq, amma Allaha şükürlər olsun ki, Faiq qardaşımı razı salmışam o hədiyəni, mənə hədiyə etməsini. Çox sağ olun, bir dənə belə söz deyim. Həqiqətən də sizin, yəni cəbhə arxasında olmağınıza baxmayaraq, yəni burada olmağınıza baxmayaraq, oradakı əsgərlər üçün, qardaşlar üçün necə əziyyət çəkdi bizi, yəni həqiqətən də mənə çatdırıblar. Mən fəxr edirəm ki, həqiqətən şərəfdir ki, mənim üçün bu hədiyə məndə belə deyək də, bunun tarixçəsini danışım. Bunu bir yaxın dostumuz vardı, Allah rəhmət eləsin, şəhid oldu, Elvin masalda qalırdı. O mənə hədiyə eləmişdi, yəni şəhid hədiyəsidir. Yəni bu da ki, inşallah sizə qismət olmağına mən şadam. Bunu bugünə kimi yəni boynumdan çıxartmamışam, amma bunu mən sizə verirəm. Ən azından bu məndən Şuşaya kimi getmiş bir hədiyədir. İnşallah sizə gəlmiş bir hədiyədir.
Buyurun. Teşekkür ederim kardeşim. Teşekkür ederim. Benim için çok büyük, çok değerli bir hediyedir. Gördüğünüz gibi bak bu şehidimiz, yani Faik kardeşimizin dostundan ona kalan hediyedir. Bu hemen bu hediyenin Faik kardeşimizin hediyesi şehit olur. Yani o da Faik kardeşimden kalan değerli hediye de artık benimdir. Allah Faik kardeşimizden razı olsun, ona şifa versin. Bir de özür istedim, bizim ve ailemizin size gönderdiği en büyük değerli hediye. Minnettarım azizim. Teşekkür ederim. Kur'an-ı Kerim. Allah razı olsun. Bu da Faik kardeşimizin ailesi adından bana olunan hediyedir. Minnettarım, ailemize de ben teşekkürümü bildiririm. Çok sağ olun. Allah sizden bir daha razı olsun ki geldiniz bana yad ediniz. Hoştur, çok sağ olun, Allah razı olsun. Allah sizler de korusun aziz izleyiciler. Allah'a emanet olun. Dualarımızda bütün hərbiçilərimizi ve qazilərimizi unutmayın. Xuda hafiz.